Qəmli bir şey yaradı. Nə oldu mənim yenə? Anqarasılıqdır, 2023 fevraldır. Bir dənə podarka gəlməyib. Mən bir bülbüləm xoş nəfəsli, həmdəmin bir bahar fəsli. Bir bülbüləm xoş nəfəsli, həmdəmin bir bahar fəsli. Xoşlamıram dar qəfəsi, baxmam məni yaralama, çəmənlərdə naralama. Xoşlamıram dar qəfəsi, baxmam məni yaralama, çəmənlərdə naralama. Gel atlar üstündə yatır, gel gülə günə batır. Bu başqa mahnının nəqarətidir, qurbanım sənə. Sən bu ilə neçənci dəfədir mənim mahnımı saxlayacaqsan, səni boğulaşdırıram işte. Dur get, aləti qoy get. Mən necə boğulaşdırsan, qurbanım sən? Boğulaşdırdım da sən boğul oldun get, çox. Aləti qoy. Qoy aləti çıx get. Amma halallıq vermirəm ha. Kim gələcəksə halallıq vermirəm, götür bu alət bu da sən, sağ ol məllim. Get, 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 yenə səxlərdə işləyəsən, düşərsən 30 manata, 40 manata səxlərdə gedib çalğılı çalarsan. Sənə bu da azdır. Oturmuşsun, ey səxdə uşatdıq sənin bu şatdıq mənim. Hələ mən özüm çalıb özüm oxuyaram. Cavab biz bilmirik bu nədir. Qayaqlar üstündə yatır. Qaslanıb onu heç qoymayım piyano səsinə yeri. Amma az bunu mən gitara səsinə necə keçirdim? Gəl, gəl bura, gəl qaytaram sənə şey, gəl qaytaram sənə şey, vaxtın zəfə olsun. Gəl, sən bura troikaya qədər qaşın dörgə bura. Gəl, doğru gəl. Yazıq düşəcək gənə troikalara. Soğuda qar vurub atacaq şaxta əllərini. Gəl, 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 gəl otur. Ay məllim, mən niyə belə göndərsən, eləyirsən? Nə olmaq sənə? Gəl, sənin muskan paxında yanan yaşın da öyə. Mən sənə bu öyrə sənət əsəri yaradıram, sən görürsən çalgı yaradır. Mən nə qarətdən? Nə qarəti necə idim onunla ki? Bir bülbülüm xoş nəfəsli, həm də mən bir... Görsən bu dördə bunun nə qarəti də? Göyotlar üstündə yatır, kətən külə gülə batır. Külək vurub alır bəyin, oyan uyanın. Bir bülbülüm xoş nəfəsli. Ay məlim, qurban, mən çalmıram, mən çıxıb gedirəm, başa döm sən. Lazımdır mənə belə qaslanma. Get, get, troikada şaxta vursun əllərini, get. Get, görüm nə edəcəksən sən. Ha, nağara salonun belə vurdu, şaxta öldü, Rusiyada, sən də bələn su.